Devletlükmü Komtasının sabiq sədri Səfər Mehdiyevi saxlayan yol polisləri ilə bağlı yeni xəbər var. Aldanın təəqiqəşdirə bilmədiyimi sözgedən dövlət yol polisi əməkdaşları vəzifələrindən azad edilərək sərancamı götürülüb. Məlumat üçün bildirək ki, bir neçə gün öncə Səfər Mehdiyevin idarə ehtiyyat avtomobilinin saxlanılmasını əks etdirən görüntülər yayılıb. Özünün general-polkovnik Mehdiyev kimi təqdim edən Səfər Mehdiyevin onu saxlayan polisə nə həyassız adamsan, sirena yandırdığımı görmə sənti dişdir. Yo ofisi isə ona cənab general nömrədə yazılmış mürəxxə kimdir sürən bizə deyiblər ki, siqnal olmaz cavabını verib. Daha sonra gömlük komitəsinin sabiq rəfəri avtomobilinə əyindəşərək uzaqlaşıb.